Bismillahirrahmanirrahim. Hörmətli müsəlmanlar, bu iyul ayının 31-i Qurban Bayramının gəlişi münasibəti ilə ölkəmizdə olan müsəlmanları, o cümlədən də dünyada olan bütün müsəlmanları təbrik edirəm. Xüsusən də Almanya'da olan dostlarımızı təbrik edirəm. Bildiyiniz kimi bu bayram müsəlmanlar üçün müqəddəs və mühüm bayramlardan biridir. Fərqi yoxdur, hansı məsələdən asılı olmayaraq bu bayrama önəm verir, diqqət edir bu bayramı. Yəni bu bayramın mühümlüyündən, özəlliklərindən biri odur ki, bu bayramda sosial yardımlaşma və insanları yad etmə var. Unudulmuş insanları. İmkanı olanlar bu bayramda qurbanlar kəsir. İmkansız insanları yad edirlər, bunları da sevindirlər. Bu öz-özlüyündə çox gözəl bir sosial yardımlaşmadır, bir mərhəmət göstərmədir. Bu, İslamın gözəl tərəflərindən birini göstəricisidir. Buna görə də hər bir müsəlmanın boynunda olan əməllərdən biridir. Bilirik ki, bu məsələ həcdə olanlar üçün xüsusən vacibdir və həcdə olmayanlar üçün də müstəhəbdir. Amma nə gözəl olar, bütün imkanlı insanlar bu gözəl əməldən tətbiq eləsinlər, ehtiyacda olanları doyursunlar. Bu bayramın özəlliyi tək o deyil ki, mənim ehtiyacda müsəlmanlar isim. Burada hər bir fərqi yoxdur. Ehtiyac əhlini yedirdir, doydurulmalıdır, sevindirmək lazımdır. İnsanın fərqi yoxdur, insan insandır. Ehtiyac əhlinin müsəlmanı, xristiyanı və digərdə məzhəbi sorulmaz. Buna görə də bu bayramda çiyinlərində məsuliyyət daşıyan şəxslər gələk sosial təminata zor olan insanları yad etsin, yardım eləsinlər. Bu Allahın bir lütfüdür, bir mərhəmətidir. Buna görə də hər birinizdən xahiş edirik ki, bu bayrama diqqət eləyək ki, bu bayramın kəsilmə qaydalarından qoy heyvandır, maldır, dəvədir ki, inşallah kimin imkanı nəyədir, ondan istifadə eləsin, kəsin və Allahdan da dua edirik ki, bu dünyamızda olan bu çətin proseslərdən keçirik, bu xəstəliklər Allahın rəhməti ilə tezliklə aradan qalıxsın, tibb bunun öhdəsindən gəlsin və biz açıq, yenə də sərhədlər açılsın, dostlar, yoldaşlar rahat bir-birini ziyarət edə bilsin. Bir daha hər birinizi təbrik edirəm. Allah bu bayramı hər birinizə xoş qərar versin. Əssalamu aleykum və rəhmətullah və bərəkatuhu. Təşəkkür edirəm.